Reklam fasiləsi bitdi, futbol saatı davam edir. Bugünkü xüsusi qonağımız artıq çempion komandanın baş məşqçisi Qurban Qurbanovdur. Mən yenə sizə müraciət edəcəm, Qurban mənimdən başqa. Necə düşünürsünüz? Bəli, bu günləri Qarabağ çempiondur və biz çempion komanda haqqında sözsüz ki, belə deyə də qalibi mühakimə etməzdir. Amma bir məqam var. Sizcə nələri, məsələn, Qarabağda hansı nüanslar, çatışmayan nüanslar və yaxud tənqid və yaxud düzəldiləsi məqamlar nələrdir qarşıdakı anlar üçün Sultanov? Valla, mən onu deyə bilərəm ki, çempion olanda heç vaxt tənqid, nəsə axtarıb tapmaq da çox çətindir. Hansı ki, bütün çempionat ərzində ideal futbol oynayasan, hər şey normal geçsin. İndi bu dəqiqə nəsə demək düzdür, ola bilər ki, hansısa Qurban mənim yaxşı bilər, kluba hansısa mövqəyə futbolçular lazım olacaq Avroliqada Liqa çempionunda oynamaq üçün haradasa çatışmamazlıqlar var onları doldurmaq üçün. Amma indiki vaxtda nəsə demək olmaz ki, Qarabağda nəsə problem var, onu mən deyə bilmərəm. Görsənmir, qıraqdan görsənmir heç nə. Yəni, ideal bir heyət? Məncə tam idealdır. Görək qrup mərhələsinə düşənəcən, görək necə olacaq. Amma mənim var, hələ ki, bu işləyək Zəyirdən. Sənam, bilirsən necədir? Biz bayaqları, düzdür, futbolçuların hamısının adı çəkildi. Bugün Qurban Qurbanov çox peşəkar bir məhçi korpusu ilə çalışır. Elxan Həsənov qapsanına işləyən məhçi. Mənə görə ən rahat iş həmişə qapsanına işləyən məhçilərdədir. Üç nəfəri götürür, çəkilir kənara, öz məhçini keçir. Yəni, Zaur Tağızadə, Müşfiq Hüseynov, mən həmişə fikir vermişəm. Bunlar daha çox futbolçulara bir böyük qardaş kimi davranırlar. Elçin Rəhmənov, mən bildiyim qədər daha çox seleksiya işlərinə baxır. Yəni, Qurban Qurbanov ilk növbədə futbolçu gətirəndə onunla məsləhətləşir. Və təbii ki, mən deyərdim, Qurban Qurbanovun dövünən ürəyi Çudamir Çakarov. Yəni, öz sahəsində mənə görə Azərbaycanda bir nömrədir. Peşəkar fiziki hazırlıqda məhçi və tam da püxtələşmiş bir məhçidir. Peşəkar heyət var. Amma təbii ki, Çempionlar Liqasını oynamaq üçün bugün komanda güclənmədir. Yəni, Qurban mənim də bizdən yaxşı bilir. Yəni, biz bu bayaq üç hücumçudan danışdıq. İndi biz bu qədər heyfislənirsə, görün onların ümidləri doğrultmamasına, təbii ki, Qurban mənim bizdən də bəlkə 100 dəfə artıq heyfislənir. O da istəyərdi ki, gətirdiyi hücumçu deyək ki, Gelaşvili bir mövsümdə 10 qol vursun, onun üzünü ağ eləsin. Yəni, o bizdən çox istəyərdi. Təbii ki, Çempion Liqasına gediriksə bir hücumçu lazımdır. İstənilən halda olab. Reynaldo əgər hücumda oynasa belə, yəni bir hücumçu ilə mövsüm başa vurmaq olmaz, aydın məsələdir. Və mənim şəxsi fikrimdir, mənə görə Qarabağa sürətli mərkəz müdafiəçi lazımdır, Rəşad Sadıqın yerinə. Bəli, bədavi artırıb, yaxşı, amma bədavi Avropada, deyək ki, tək Allah eləsin, yəni Çempion Liqası və ya Avroliqan qrupuna düşərsə Qarabağ, həmin qrupda, məsələn üçün, bədavi orada neyinəyəcək və mənə görə Admir Tellidə gerilmə oldu. Ansi Agoliyaya baxıram, bəli, yaxşıdır, Azərbaycan çempionda çəkir, amma Tellidə deyək ki, 3 il əvvəlki Ansi deyil, yəni onlara gerilmə var. Amma təbii ki, ilk növbədə hücumçu, yəni qol vura bilməyib, qol vurmağa bacaran bir hücumçu. Qurban mənim, mən bir müddət əvvəl belə bir müzakirəni xatırlayam, bəlkə də adlarım bilmirəm, amma jurnalistlər arasından bir müzakirə gedirdi, təbii ki, sosial şəbəkələrdə bir şey diqqət çəkdi. Mərkəz hücumçusu məsələsi, amma bir maraqlı fikir də vardı ki, Qarabağa mərkəz hücumçusuna fikirlərdən biri idi, ehtiyac yoxdur bugün üçün, necə? Yəni, komanda bir növü, bir zamanlar bəlkə də biraz müzakirə, müqayisə ağır görünər, amma İspaniyanın və yaxud Barcelonanın hücumçusuz, mərkəz hücumçusuz oynadığı tərzə yaxın oynamağını qabardırdılar ki, bu zaman elə də deyilən taran tipli hücumçuya ehtiyac yoxdur. Siz hansı dərzə, bəlkə onu düşünüb bu adımlar açıb və yaxud planda varmı belə bir hücumçu? Mənə gəlir ki, hər bir komanda üçün bəlkə də ən çətin transfer elə hücumçu transferidir. Çünki bizim, belə deyək, futbolda hücumçu dedikdə hamı fikirləşir ki, mütləq qolların sayı çox olmalıdır, qol vurmalıdır. Yəni, belə bir fikir yaranır hamıda. Və bu da istərsəməz bəzi insanları aldadır. Bəzi fikirləri görsən, hörmətlə yanaşırıq, amma bəzən aldadır. Və həqiqətən, mən də bir baş məşqçi kimi istəyirəm ki, komandamda yaxşı bir hücumçu olsun. Amma əfsuslar olsun ki, bunu tapmaq çətindir. Yaxşı hücumçular barmanı saya bilərik ki, hansı ki, öz ölkələrində oynayırlar. Və bugün biz hücumçu dedikdə hər birinin, hər bir azarkeşin, sizlərin, yəni hər mütəxəssisin gözündə fikirləşir ki, hücumçu tək olmalıdır. Yox, yəni hücumçu komandalarda belə deyək, yəni bizdə sol inside deyək, sağ inside deyək, yəni bunlar hamısı hücumçulardır. Hərənin öz vəzifəsi var, hərənin öz işi var. Bugün biz dünya futboluna baxsaq, yəni sırf hücumçuların bombardir keyfiyyətləri
daha azdır. Nəinki, məsələn, sol-sağ insaydaların hansı ki, qol vurma qabiliyyəti daha çoxdur, məsələn. Onların komandası üçün nəticə verməsi daha çoxdur. Buna görə, yəni, istərdim ki, yaxşı bir hücumçu olsun və bugün, keçən il biz Gelaşvilini götürdük komandaya, yəni, ümumən baxsam belə, sürəti, yəni, boyu, var. Yəni, belə, başla oynamağı, yəni, götürsən, yaxşı bir hücumçu keyfiyyətləri var. Belə götürsək, məsələn, ilk dövrədə 5 qol vurdu, 3 ya səhvlə 4 asist elədi. Ümumən belə baxsaq, darıca pis nəticə deyil. Amma get-gedə, yəni, yanvar ayında, məsələn, zədə aldı. 2 ay demək olar ki, ancaq zədə üzündən yəni, meydana çıxa bilmədi. Və get-gedə, əlbəttə ki, bu yaşda və belə bir komandada daima meydanda olmamaq, oyun oynamaq, bu çox geri düşmək deməkdir həmin oyunçunun. Amma hücumçu axtarırıq, hücumçu axtarışındayıq və olmadığı halda mütləq, yəni mümkünsüz heç nə yoxdur. Yəni gördünüz elə Ronaldo məsələn qabağa çəkdik. Daha da effektli oldu, daha da keyfiyyətli oyun göstərdi və daha da qolların sayını çoxaltdı. Və belə mütləq axtarışda olacaq və istəyirik ki, bizdə hücumçu olsun, təkcə hücumçu yox, ümumiyyətlə hər yerə istəyirik ki, bir yeni bir nəfəs gəlsin, yeni bir hansı yeni dəyişiklik olsun. Yəni belə də açığı deyim ki, bu gün biz hələ tam, yəni o cümlədə mən özüm də tam formalaşmamışam ki, ilk baxışdan futbolçunu düşünüm ki, yəni mənim komandama bu tam uyğun ola bilər. Yəni biraz həssas yanaşıram, yəni hər bir transferə. Amma belə yəni desək ki, bu gün biz barmağımızı qoyduq hansı oyunçu o gəlib bizdə yəni istədiyimiz nəticəni verə biləcək, biraz yanıla bilərik. Ona görə istərsən burada oyun üslubunun da düz qeyd edirsən ki, bunun buna təsiri var. Təsiri yəni istərsən hər oyunçu, hər hücumçu bəlkə də bizim düşündüyümüz, bizim oynadığımız futbola belə deyək, tam uyğunlaşa bilməz. Buna görə biz başqa komponentlərlə deyək ki, bunu aradan qaldırırıq və düşünürəm ki, bugün komanda belə deyək, yəni 65 qol vurub və müdafiədə yəni 18 qol buraxıb, bu pis göstərici deyil, yəni ən çox qol vuran komandadır. Belə yəni, təkcə yəni, adı olmaq şərt deyil, gərək yəni keyfiyyət də olsun, keyfiyyət. Yəni hansı ki öz oyun üslubuna uyğunlaşan bir oyunçu olsun. Suallarımız olacaq sizə Qurban müəllim, amma az öncə anons etdiyim kimi oyundan sonra Interin məğlub edəndən sonra komandada dəhşətli dərəcədə böyük bir sevinç var idi. Gəlin görək Qarabağ qələbəsindən sonra, Qarabağ çempionunu rəsmiləşdirəndən sonra bu cəbhədə nələr yaşanırdı. Və bu da finaldır. Qarabağ çempiondur. Qurban mən təbrik edirəm. Bu günü çox gözləyirdim. Biz bilirik, çox gözləyirdim. Amma nələr hiss edirsiniz? Çox sağ olun, əla. Hər şey yolunda. Mən çox istəyirəm bu çempion olmağı. Çıxıram ki, Allahın izindən buna gəlib çıxdı. Gəl, gəl, çıxar, çıxar, çıxar. Nani, təbrik edir. Bu günü çox gözəl. Mənə hiss edirsən. Yetdirdim özümü. Amir, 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 Am
sizə təbrik edirəm. Çoxdandır bu çempionluğu gözləyirsiz. Nələr hiss edirsən? Heç nə, sevindiriniz qaldı bizim üçün. Çoxdandır çempion olmaq istəyirəm. Elbette ki, elbette ki sponsorumuz Azarsun Holding, Gözel Bey, Tahir Bey. Bugünleri gözlüyorduk hamımız uzun müddettir. Ben Hamlı'ya, başta hocama çok teşekkür diyorum. Uşakları yürekten tebrik ediyorum. Sizlere de çok sağ olun diyorum. İnşallah Karabağ'ın adını Şampiyonlar Ligi'nde en layıklı seviyede temsil edeceğim. Çok sağ olun. Neler hissediysen. Çok sevinçliyim. Yani bu 21 yaşında Karabağ'ın şampiyonluk yaşadım. Sevincimin həddi yoxdur. Şükürlər olsun Allah ki, yəni sentyabrdan avqustdan bu yana uzun bir marafona çıxmışdıq. Şükürlər olsun ki, yəni buna nail olduq. Əli gəlir ən çox sevinəndən biri sənsən, bir ağdam olar. Mən nələr sevinirəm. Azərbaycan xalqı sevindi. Nə qədər necə deyirlər, qaşqınları sevindirdi, ağdam qaşqınları. Onları çox sevindi. İnşallah hədəfimiz Avropada Allah qorusun. Azərbaycanda çempion oldu. Nə düşünürsən? Brazilianos foi campeão na Azerbaijan. Que opinião tem? Estamos muito felizes por ter conseguido chegar nesse objetivo que era ser campeão. Muito feliz. Campeão ao máximo. Só tinha campeão. Agradecer a Deus primeiramente e essa família maravilhosa. Bu galibiyyəti öz ailəmizə, bizi sevənlərə hədiyyə edirik. İstədi parabéns, todo grupo. Tüm hamını təbrik edirəm. Do treinador, presidente, jogadores. Prezidentimiz, hamını futbol. Foi merecido esse campeonato para nós outros. Hamımız layiq edir bu çempionat. Karabağ que foda. Karabağ ən güzəl. Ok. Opinião sobre o partido? É, jogamos muito bem, o time estava compacto. Só que achou em algo, foi espartamos que ganhamos. O grupo está todo de parabéns, porque deu tudo de nós. Jogamos com coração e ainda no ordenador, da Ramon Cabo Chegueiram. Bravo, tô muito feliz aqui no Karabağ. Sou prosperto. Prosperto, amigo, Karabağ. Entendeu, amigo? Hiç şampiyonluk tutuyordu yoksa? Geçti, primera vez estas campeonu seyir. Jogamos todos os jogos. Ya jogamos aqui. Então, eu tô muito feliz com isso. Sou prospertam. Espero continuar. Aqui é legal, Marcelo. Bəlkə də bu sualı yeri deyir, yəni. Amma 1-2 Reynaldo xaricdən də çox sayı təkliflər var. Reynaldo Qarabağda qalır yoxsa gedir? Directamente agora que tem muitas propostas para você, que Reynaldo vai ficar no Karabakh ou vai cambiar sua equipe? Meu desejo é ficar, mano. Reynaldo, espero que comece com a equipe. Burada kalmak yolunda. Ey, meu irmão! Mən istəyəm burada Qarabağda qalmaq. Mətbuat futbol ictimaiyyəti Qarabağa erkən şempion eləmiş. Sən də biraz əsəbləşmişdin də buna. Amma əslində bugün gördük ki, doğrudan da ictimaiyyət düz deyilmiş. Qarabağ doğrudan da şempionluğa layiq komandadır. Nə bilirsiniz, şempionluğa layiq bir şeydir, amma yəni şempion olmaq başqa şeydir. Burada elədir ki, gördünüz, neçə türlü uşaqlarda həyəcan hiss olunurdu, əsəb hiss olunurdu və istədiyimiz futbol oynaya bilmirdi. Yəni, birinci hissədə də çox çətinlik yaşadı, fikirləşirəm, gərgin oyun getdi, amma ikinci hissədə artıq elə bil ki, uşaqlar biraz açılışlar və bu söz söhbətlərində mən fikirləşirəm ki, bizim komandada ziyandan başqa heç bir şey yox idi, ancaq ziyanı vardı komandaya və uşaqların içində də gördüm ki, yəni pis təsir uşaqlara, ona görə mən belənsinə çıxış eləmişdim, amma indi kim təbrik edirsə, minnətdarıq hamıya, təbriklərini qəbul edə bilərik, çünki indi
bugünler biz şampiyon olduk. Inter ikinci dövrə çox yaxşı keçirmişdi. Son onları yüksək səviyyədə. Bu günləri Inter demək olar ki, oyun ərzində bəlkə 15 gol vəziyyəti oldu. Oyunun hansı hissəsində hiss elədin ki, artıq bu oyunda qələbə qazanıb çempion olacaqsınız? Ya 3-cü golü vurmayana qədər inanmırdım ki, yəni belə fikirləşdim ki, ola bilər bərabərə bitsin. Çünki biraz uşaqlarda əsəb yaranmışdı. 2-0-dan sonra 2-1 buraxandan sonra özü də görürüz ki, biraz həyəcan vardı uşaqlarda, amma 3-cü gol vurandan sonra fikirləşdim ki, artıq yəni bundan sonra qələbə qazana bilərik Allahın köməkliyinə. Amma yəni Interdə 2-ci də, xüsusilə 4-cü dövrünə çox inamlı başladı. Bizə məğlub olandan sonra 7 oyunluq qalibiyyətləri vardı və layiqli qələbə qazandılar. Çox yaxşı futbol oynayırdılar. Sözü bu günlər rəqibdən çox çəkinirdim və bəzənlərdə üstünlük onlarda olurdu. Yenə yenə Allah çox şükürlər olsun ki, biz qələbə qazandıq. Komandada çempionluq hələ bir cür qeyd edir. Məsələn, Qurban Qurbanov sevinc göz yaşını saxlaya bilmədi. Futbolçular atlanıb düşürlər, sevinirlər. Amma sən biraz sakit görünürsən. Amma belə sakit görünməyin səbəbi nədir? Mən nə bilim, indi qarşıda artıq Çempionlar Liqi bizi gözləyir. Artıq ora hazırlaşmaq lazımdır. Çox bayram eləmək vaxtımız olmaz. 2 gün, 3 gün, 4 gün sonra artıq bütün fikrimizi verməli Çempionlar Liqinə. Yaxşı istirahət edib və yaxşı hazırlaşmaq lazımdır. Çünki məsuliyyətimiz çox böyükdür. İndidən görsən ki, hamı bizdən yəni uğurlu nəticə gözləyir. Amma asan da olmayacaq. Çünki bu Çempionlar Liqasıdır. Burada hər ölkənin çempionu oynayır və hər ölkənin çempionu nəsə qadirdir. Və keçən il də özü də gördünüz ki, yəni baxırsan ki, yəni zahirən zəif görsən komanda bu çempion komandadır. İstərsə məzəyyətində güclü oyunçular olacaq və bizi yəni ağır vəziyyətə düşməkdən ötürü yaxşı hazırlaşmaq lazımdır oyunlara. Yəni bütün Qarabağ azarkeşlərini həsr edirəm. Bilirəm ki, səbirsizliklə bu çempionluğu gözləyirdilər. Mən özüm də neçə illərdir çempion olmurdum. Bütün Qarabağlara həsr edirəm, amma bir balaca üstünlük bu günləri Şuşalılara verirəm. Çünki bu günlər biz Şuşanın verdiyimiz gündür. Yəni bir balaca da onlar üçün sevinc olsun bu günləri. Yəni biz bir komandayıq. Hamı gördü ki, hamımız yığışdıq, çempion olduq. Yəni burada fərq eləmir, mən oynadım, başqası oynadı, amma əsas Qarabağın uğuru idi. Burada bütün Qarabağ azarkeşlərini təbrik edirəm. Qarabağ çempion oldu. Hamı da Allah razı olsun, hamı təbrik edirəm. Sağ olsun, hamı sağ olsun. Vallahi sevincimi həddi hududu yoxdur. İlk dəfədir çempion oluram. Allah'a şükür ki, mən əziz mənə olan klubla oldum çempionluq. Bundan qabaq kubok qazanmışdım. İndi çempionluğu yaşadım. İnşallah çalışacağıq ki, bunun ardını gətirək. Həm ölkə çempionatında, həm də Avropada. Səsimizi, Qarabağın səsini daha da yüksəklərə qaldıraq inşallah. Bəli, çox maraqlı və yəqin ki, Qarabağ azarkeşləri, ümumiyyətlə Qarabağ sevərlər üçün çox xoş görüntülər idi. Qurban mənim, yəqin ki, Mirzayevlə, yəni Sultanov da mənə razılaşa. Bir məqam, yəni bəlkə də bilməm indi, yəqin siz açıqlayarsınız onun səbəbini. Bir nüans var ki, istənilən yəni məqamda danışırlar. Qarabağın istənilən klub bağlı da, məsələn, hakimlərin köməyi və yaxud hər hansı bir dəstək filan istənilən kluba deyirlər. Amma maraqlı bir məqam var ki, Qarabağda, Qarabağla bağlı bunun heç biri danışılmır. Bu, yəni səbəb nə ilə bağlıdır? Bəlkə birinci başlayaq, Sultanovdan da başlaya bilərik. Qarabağ çoxmu yüksək oynadı ki, buna imkan vermədi? Bəlkə elə həmin dediyim nüanslar ki, hər şeyə müdaxilə etməməklə, açıqlamalar verməməklə, nə idi məqamlar? Məncə, başdan nə cür başlayır? Komandanın içində hər bir məşqçi öz işini görür, futbolçular öz işini görür, rəhbərlik öz işini görür. Və hər halda futbol, rəhbərliklə futbol oyundakı eyni səviyyədə gedir. Və istər-istəməz komandanın içində heç bir heç nəsə olanda da heç yana sızmır. Bəzi bizim bu klublardakı kimi bir şey olmamış, sızdırırlar hər şeyi. Burada hərə öz işindədir, ona görə də ki, bəhrəsini görürlər. Razısan mı, Zəyir? Razıyam. Qurban mənim, siz nəyə bağlıysınız? Məncə, bizim haqqımızda da danışıqlar oldu ki, hakimlər kömək edir. Bunu bəzən biz eşitdik, şahidi olduq. Amma
Yəni son vaxtlar ümumiyyətlə hakimlər barədə, hakimlər haqqında çox söhbətlər gəzir. Hara getsən, hətta futboldan kənar, yəni gedib harda otursa, hardasa otursan belə, əgər futboldan danışılırsa görsən birbaşa hakimlərdən danışılır ki, Azərbaycanda hakim yoxdur, yəni düzgün etmirlər, çatışmazlıqlar çoxdur. Amma mən bir şey qeyd edərdim ki, yəni dəfələrlə siz də mənimlə razısınız ki, mən hakimlər barədə ümumiyyətlə fikrimi bildirmirəm. Yəni mənim Azərbaycan futbolunda olduğum dönəmdən, yəni bugünə kimi biz gəldik, bugünə kimi baxsaq, yəni hakimlərin səviyyəsinə, yəni həqiqətən dəyişikliklər çox olub. Həqiqətən dəyişikliklər çox olub. Səhv mütləq olacaq. Səhv mütləq olacaq və belə deyək, yeri gələndə bizim oyunlarda da səhv ediblər. Yəni rəqibə qarşı da, bizə qarşı da, yəni biz bunu tam normal qəbul edirik, amma biz bugün hakimlərin işinə müdaxilə edək. Hansısa bir uğursuzluqda, məsələn, mən öz adımdan deyirəm, öz komandamdan deyirəm. Yəni əgər birimiz hakimin işinə müdaxilə etsək, bütün klub demək olar ki, ona müdaxilə edəcək. Bu da birbaşa bizim deyək, işimizə yəni, ziyan vuracaq. Birbaşa mane olacaq. Buna görə hakimlik barədə ümumiyyətcə nəinki özüm, hətta rəhbərlikdən də xahiş etmişəm və o cümlədən futbolçulara da icazə vermirəm ki, hakimlik haqqında danışsınlar. Çünki bizim yəni başqa nəyəsə vaxt ayırmağa bizim zamanımız azdır. Buna görə mütləq səhvlər olacaq, amma yəni belə deyək, yəni layiqli hakimlərimiz var, yəni cavan gənc hakimlərimiz var. Yəni ona görə yox ki, bugün mən hakimlərə tərif verirəm və o cümlədən yəni o vaxtı 15-20 il əvvəlki futbolu götürək, yəni bugünkü futbola baxaq, bugünkü məşq proseslərinə baxaq, bugünkü klubların ümumiyyətcə klub kimi formalaşmasına baxaq, o cümlədən yəni klublara ayrılan maliyyə, yəni o cümlədən hakimlərə ayrılan maliyyə, hər tərəfdən düşünürəm ki, məncə inkişaf var və özdəki hər birimiz üçün yaxşı şərait yaradılır. Yəni hər bir klub üçün yaxşı şərait yaradılır və belə də məncə o barədə danışmaq hardasa ancaq bizim işimizə mane ola bilərdi. Ona görə biz belə deyək, yəni hakimliyi qoymuşuq kənarda, ancaq daha çox fikrimizi oyunlara, öz işimizə, məşqlərə yönəldirik ki, bu barədə yəni vaxtımızı almasın və buna görə yəni amma mən hakimliyin inkişafını yəni görürəm və düşünürəm ki, get-gedə daha da yaxşı hakimlik edəcəklər və çünki hər biri insandır, onlar da istəməzlər ki, daima bunlar haqqında xoşa gəlməz, yəni sözlər deyilsin, hamısı yəni öz mənliyinə belə deyək sığışdırmaz, amma düşünürəm ki, yəni bu yöndə işlər gedir. Daha da yaxşı gedir. Qurban müəllim, buradasınız. Mən bəlkə də sirr açasınız bəlkə bizə. Bu çempionat ərzində hansı oyundan sonra yəni ən çox əsəbi olduğunuz an hansı oldu? Oldumu elə bir an? Yəni özünüz bir nəzərdən keçirəndə. Mütləq olub. Bu birin deyində bəlkə hansı ən çox? Təkcə məğlub olan oyunlardan sonra yox, hətta qalib gəldiyimiz oyunlardan sonra da əsəbi vaxtım olub. Yəni futbolçulara öz adımı bildirmişəm. Amma belə hansısa bir oyun desək bəlkə biraz düzgün çıxmaz. Yəni amma belə deyək, yəni çox olub belə hallar. Yəni bugün biz çempion olmuşuq. Düşünürük, yəni bizim üçün hər şey ideal getdi bu il desək, biz yanılarıq və bizim işimizə mane ola bilər. Çünki çatışmazlıqlarımız oldu, həddindən artıq çox oldu. Hansı ki, biz dəfələrlə meydanda görmədiyimiz oyunu gördük, görmədiyimiz hallarla rastlaşdıq, görmədiyimiz, yəni futbolçuları biz belə deyək, yəni oyuna tam başqa cür hazırlamışdıq, amma futbolçular özlərini meydanda düzgün idarə edə bilmədilər. Yəni ya hakimə etirazını bildirdilər, ya rəqib oyunçularına etirazını bildirdilər. Hansı ki biz bu oyunlarda yəni həmin anlara görə biz öz oyunumuzdan kənarlaşdıq. Yəni oyunun gedişatında yəni belə çatışmazlıqlarımız çox oldu və düşünürəm hələ olacaq, çünki bu elə bir işdir ki, yəni futbol ümumiyyətlə elə bir oyundur ki, elə bir peşədir ki, mütləq burada hətta 5-0 qalib gəlsən də axtarsan o qədər çatışmazlıq tapacağıq ki, bunu aradan qaldırmaq belə mümkün deyil hər. Qurban müəllim, komanda əsas zərbə qüvvəsini yarı müdafiəçilər təşkil edir. Yəni hücum əməlli futbolçular. Mənim üçün maraqlıdır. Reynaldo və Chumbinho Almeida. Bu üç futbolçunun üçü də komandada qalırmı, yoxsa hansınsa ayrılmaq ehtimalı var? Hər birinin bizim klubla müqaviləsi var. Ən azı 1 il. Hətta Reynaldo il yarım səhv etmirəmsə, Chumbinho və Almeida da 1 il, yəni tam gələn sezon sonuna kimi. Həqiqətən bunlar bugün bunlar haqqında ümumiyyətlə çox danışılır ki, komandanın özəyidir, amma mən istəməzdim ki, bunlar haqqında bu qədər danışılsın, çünki bizim oyunlarımız olub ki, biz Reynaldosu da qalib gəlmişik, Almeidası da qalib gəlmişik. Hətta Reynaldo və Almeida ikisi də olmadığında da biz qalib gəlmişik. Yəni belə
Çünki istərsən bu futbolçulara da biraz təsir edir. Özdəki Braziliyalılar və o cümlədən bizim digər futbolçularımız da var. Burada hər bir futbolçunun əməyi böyük oldu. Yəni bu təkcə o demək deyil ki, biz bu futbolçular üzərində qurulub komanda. Bəli, bugün bizim komandamız üçün önəmli futbolçulardır. Biz onları öz oyunumuza görə, öz üslubumuza görə, yəni biz bunları komandamıza dəvət etmişik. Bugün olmazdı Çumbinya, yəqin başqasını tapacaqdıq və yaxud olmazdı Reynaldo, digərini tapacaqdıq. Amma belə, yəni belə hallar görsən ki, bunlarda bunlara təsir edir və mən dəfələrlə bunun şahidi olmuşam ki, bu futbolçuları hansısa bir müddət belə deyək, yəni itirmişəm. Yəni ola bilər 3 gün olsun, ola bilər 5 gün olsun və daima çalışmışam ki, bunu tez bir zamanda aradan qaldırmağa. Yəni belə də yəni futbolçuya, yəni bugün futbolçular tam yəni səhvsiz və yaxud tam hansısa bir çatışmalı bunlarda var deyə biz bilmərik. Onların da səhvi var, onların zəif oynadığı oyunlar olub və buna görə yəni bilsin niyə soruşum Qurban müəllim. Yəni oturmuş heyət var artıq Qarabağda. Yəni məsəl üçün Çumbinho yayda gələndə təbii ki indiki Çumbinho deyildi. Gəldi komandaya öyrəşməsi üçün müəyyən vaxt keçdi. Ya ötən əvvəlki illərdə Almeida gəldi, hardasa yarım mövsüm Almeidanın adaptasiyasına vaxt getdi. Yəni Reynaldo gəldi ilk 2 ayda hətta ona deyirlər ki, ayaq top tutmur, bunu hardan gətirmisiniz? 2 aydan sonra Reynaldo açılışdı. Yəni onu demək istəyirəm məsəl üçün. Bunlarda hansısa ayrılsa yayda yəni komandaya çətin olar. Yəni başqa bir liqanı, hətta bunlarda daha səviyyəsi gəlsə ilk oyunlarda komanda uyğunlaşma problemi yaşayacaq. Yəni ayrı-ayrılıqda götürsək belə bu gün nə Reynaldo-nu tanıyan vardı, nə Çumbinho-nu, nə də Almeida-nı. Reynaldo ümumiyyətcə, yəni Belçika çempionatında son 6 ay ümumiyyətcə oynamamışdı. Yəni, zədəli idi və sonra zədəli idi. Bəli, yəni hətta başqa klublara da bunu icarə əsasında verirdilər. 6 ay hansısa bir klubda oynuyordu, 5 ay hansındasa oynuyordu. Yəni demək olar ki, çox öz performansından uzaq düşmüşdü. O cümlədən Almeida Portuqaliya çempionatında oynuyordu. Yəni daima biz oyunlarına baxırdıq, gəh soldan oynuyordu, gəh ortada oynuyordu. Belə yəni daima dəyişik oynuyordu və Çumbinho-da olduğu komandadan hər il deyək ki, hansısa bir kluba icarə əsasında verirdilər belə. Amma biz bunları yəni dəvət etdik, bunların oyunlarına, çox baxdıq bunların oyunlarına və komandamızı dəvət etdik və həmin o çatışmazlıqları çalışdıq ki, tez bir zamanda aradan qaldırmağa və bugün bir-birinə uyğunlaşdılar və ümumiyyətlə bizim komanda oyunumuza uyğunlaşdılar bunlar. Yəni biz onlardan bir şey tələb etdik. Bir şey tələb etdik, hansı ki, onu biz daima onlardan istədik ki, o oyunu meydanda göstərsinlər və belə yəni gəldikləri zamanda yəni heç də ideal formada deyil idilər. Yəni get-gedə yəni tam biz düzgün belə deyək, yəni məşq proqramı ilə, düzgün onlarla qurduğumuz ünsiyyətlə, düzgün onları yəni tez bir zamanda bu Azərbaycan mentalitetinə uyğunlaşmaqla deyək ki, bunları yəni, daha yaxşı futbolçu etməyə çalışdıq belə deyək. Mənim artıq vaxtımız yekunlaşmaq üzrədir. Sizə təşəkkür edirik. Bir daha təbrik edirik sizi. Hər kəs kimi biz də ümid edirik ki, bu çempionluğun davamı hər hansı istədiyiniz səviyyədə, arzuladığınız səviyyədə Avropa Kuboklarda, Çempionlar Liqasında gələcək. Bir daha gəldiyinizə görə minnətdarlığımı bildirirəm sizə. İnşallah o da uğurlarınızın davamı diləyirəm. Çox sağ ol sana. Mən də bir şey əlavə etmək istərdim belə. Yəni bu il həqiqətən komandalar vardı hansı ki, çempionluğa layiq idilər. O cümlədən götürək Neftçi sadəcə son oyunlarda biraz öz formasından uzaq düşdü və o cümlədən Qəbələ, o cümlədən Inter, yəni son yanvardan bu tərəfə göstərdiyi oyun demək olar ki, onun yəni çempionluğa ilk namizədlərdən biri idi və hər bir komandaya uğurlar arzulayıram mən. Yəni bu komandanın bu çempionluğunda təkcə bəzən deyirlər ki, memarı qurbandır, bəzən deyirlər ki, hansı bir futbolçulardır. Mən deyərdim ki, burada birbaşa yəni rəhbərlik səviyyəsində, yəni bütün Azərsun şirkəti tərəfindən, o cümlədən bizim azarkeşlərimiz hansı ki hər bir oyunda gəlib bizlərlə oldular, yağışda, boranda, qarda, yəni belə və yəni hamının burada zəhməti oldu. Hətta mənim köməkçi məşqçilərimin, o cümlədən bütün sıravi işçi hər birinə, yəni mən bunların hər birinə öz minnətdarlığımı bildirirəm. Hansı ki hamımız bu işin dalınca gəldik və sonda Allahın izniylə belə bir nəticə əldə elədik və bir daha bütün Qarabağlıları, yəni fərqi yoxdur, Ağdamdır, Şuşadır, Kəlbəcərin, yəni hamını bir daha təbrik edirəm və onların da bizə azarkeşlik etdiyinə görə onlara hər birinə mən ayrı-ayrılıqda çox sağ ol deyirəm. Cinanzi, sizə də minnətdarlığımı bildirirəm, Cinan, dəyərli fikirlərinizə görə. Biz isə verişimizi yenə də Qarabağla bağlı bir sujetlə yekunlaşdıracağıq. Sözsüz ki, bombardir Reynaldo'nun da çox böyük xidmətləri oldu bu Qarabağın çempionluğunda və çempionatımıza Reynaldo'nun bu mövsüm ərzində vurduğu qolları təqdim etməklə yekun vururuq. Sağ olun, salamat qalın, çalışın, futbolsuz qalmayın. Reynaldo, Çumbinho, Reynaldo və gol!
Reinaldo Silva 3-0. Həqiqətən də baxmağa dəyər. 2 Braziliyalı futbolçunun təşkil etdiyi hücum və Reinaldo Silva'nın çox gözəl qolu. Sağ tərəf oynayır Maksim Medvedev və ona dəstək Reinaldo və 5-2 Reinaldo. Qayda pozulmuyor. Leroy George ileriye uzun ötürmə. Reinaldo Silva topla ilerleyir. Silva çok süratli. Reinaldo Silva zərbə və gol! Reinaldo Silva ileri ustalıqla keçerek topu kapıdan keçirir və Qarabağ azarkeşini sevindirir. 1-0 erken gol vurdu Qarabağ. Getirilir Leroy George. George Cermi meydançasındadır. George kapı karşı ötürmə. Zərbə edirmiyorlar. Zərbə və gol! Reinaldo, Reinaldo zərbə üçün mövqe axtarır və mükəmməl bir gol! Reinaldo Silva hesabı açır maçın 74-cü dəqiqəsi. Həqiqətən də çox gözəl alınmışdı bu zərbə və hətta qalır. Leroy George. Qapı qarşı ötürmə və 2-0! 2-0! Reinaldo Silva! Alan 2, 2-0! Beş başına ilerleyir. George! Erik Ramos ona çata biləcək mi? Ramos çatmır ona, qapı qarşı ötürmə və gol! Reinaldo Silva! Neftçi 0! Baxel Arena'da tarixi nəti ötürmə ilerleyir. Doğru oyundan kənar vəziyyət yoxdur. Leroy George! George, ötürmə qapı qarşısına və top qapıdan keçəcəkmi? Keçir, top qapıdan keçir. Reinaldo Silva son anda topa toxundu. İşə saldı Braziliyalı futbolçu. Dəqiq nişan alır Reinaldo Qarabağ. 2-0 hesabı önə keçər. İşarə verildi. Reinaldo! Və 3-0. Artıq demək olar ki, maçın taleyi həll olunur vətəndaşlar. Reinaldo'nu gördü. Chumbinho yeniden Reinaldo. İçeri girir. Reinaldo. Qarabağın ikinci golu. Ağdamların mühteşem Braziliyalı triosu Merkez Arena'da şov göstərir. Leroy George istiqamətində oyundan kənar vəziyyət yoxdur. Leroy George ötürmə qapı qarşısında. 2-0. 2-0. Reinaldo Silva. Reinaldo Silva hesabı 2-0 edir. Richard Almeida ötürmə irəliyə doğru, Reinaldo istiqamətində, Reinaldo, Reinaldo və üçüncü gol, Reinaldo Silva, 86-cı dəqiqədə Qarabağ fərqi 3-2 dubl etdi, Reinaldo Silva, düzdür, ötürmə zamanı burada meydanın təbii ot örtüyünün
atladı Muharrem. Muharrem Reinaldo. Reinaldo zərbəsi və gol. Reinaldo hesabı açır. Qarşılaşmada 23-cü dəqiqədə mükəmməl bir gol. Reinaldo da Silva ekranlarınızdadır. Deyək, əla ötürmə. Topu saxladı və mükəmməl zərbə vurdu yaxın küncə. Yaxın küncü nişan aldı. Bəlkə də Cangir Həsənzadə indi... Çempionudur.